Bir dənə daşı çıxart. Bax bu daşı torpağın içində atıb evimizin daşına sıx. Xatirə gətirirəm. Ay dedim ay. Ay. Qəzəl 3-ün diskin ortasından ağaç bitib. Aşıbdır. Ha baxdım. Hansısa bir əşyadan işarə yoxdur. Rozetkanın yeri. Bu ev çox böyük ev idi. Nə tər dağıdı falan, nə evləsə. Hər şey balacalaşıb. Buradan da çəkim. Ayda. Hə. Sən görüm. Hə, qazan. Qoy yerə. Vedrə. Bəs xırda bir şey lazımdır ki, əlimizdə götürə bilək. Dey, o biri vedrə. Dey, o biri vedrə. O yerə çox gedir. Hə. Mən əhd eləmişdim ki, Kərinənə əhd eləmişdim. Daha çox, ən çox maraqlandım ki, təndirxanaya baxam. Görüm Kərinə sacını tapa bilirəm. Tapmadım. İndi 5-10 metrdə bir yerə gedim. Bəlkə də qismətdən Günəş nənənin sacını taparam təndirxananın yerindən. Zaryana da burada bağın içində bir qəşəy alma var idi. Yox deyəcək. Gedirəm köhnə təndirxana tərəfə. Bax, bu da evin. Ay, daşların çıxardıb, dağıdıblar buralara alçaqlar. Zarqadan kulaq götürsən. Bir qıraqdan torpaq yığ. O balaca əlqə mənim xahişidir məndən. Hala bu daşı da at onun içine. Evdən götürdük. Bax bu daşıdır. Bura gəl. Sən yığ mən bir dənə o təndirxananın yerinə baxın. Çəkdirə qoy görsün. Hə. Bax. Balaca əlqə mənim. Bax. Düz qapınızdan torpaq götürürük. Yığ zar. Bu torpaqdan da biraz Günəş nənənin ağa məminin qəbrinin üstə səpilər. Ya Allahın adı. Adamın ürəyi ağrıyır. Bu dal pəncərədən o qədər çıxırdıq, düşürdük. Evin üstündə orada bir bulaq gəlirdi. Turbadan. Yoxdur. Bu da evin böyür tərəfi.